Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin eminatlarım bizi izlediğiniz için. Bakı şəhəri Xəzər rayonu Şuvalan qəsəbəsində açıq ərazidə məişət tullantıları yanır. Bu barədə Oxu24.com Fövqəladə Hallar Nazirliyindən bildirilib. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri çağırış üzrə cəlb olunub. Hazırda yanğın söndürmə işləri davam etdirilir. Bu ərazilərdən hücum gözlənilir. Ordumuz hazır vəziyyətə gətirildi. Vay, bu nədir?